İrəvanda Xalq Almadı tamaşasından bir fragmenti sizə təqdim edin. İnanın ki, həmin tamaşaya baxanda mən o tamaşadan ayrıla bilmirdim, qopa bilmirdim. Kaş ki zaman olsaydı, hamısını sizə çatdırmış olsaydı. Amma bir fragmenti təqdim edəcəm. İstəyirəm gedişatda bacardığımız qədər həmin tamaşadan ağrılı məqamları İftixar Piriyevin mahir ifası ilə sizə çatdıraq. Baxaq. Diqqət, diqqət. Dinleyin, eşidin və heç zaman unutmayın ki, önlərlə soydaşımız Qərbi Azərbaycandan sürgün olur. 1948-53-cü illərdə 150 min qardaş bacımız öz dədə-baba yurdundan köçürüldü. 1988-ci ilin deportasiyası, sonraki 20 yanvar müsibəti, 26 fevral soyqırımı erməni şovinizmini şəkləndirdi. Bir gündə mi, bir ildə mi gəlib düşdük bu müsibətlərə? Əlbəttə, yox. Biz o illəri öyrənməliyik. O dəhşətləri, faciələri bugünkü nəsillərə, gələcəyə çatdırmalıyıq və heç zaman unutqan olmamalı. İnsan hardan gəlirsən? Eşikdən. İnsan hara gedirsən? Əbədiyyətə. Beşiğim yadımda deyil. Həmişə mən elə gəlib ki, beşiğim atamdır, anamdır. Babamdan qalma köhnə evimizdir. Doğulduğum torpaqdır. Ancaq bircə onu bilirəm ki, anam həmişə beşiğimin başında mənə şirin yuxular gətirən həzin laylalar oxumuşdur. Ermənlərsə öz yenicə doğulan körpələrinin qulağına pıçıldadılar. Türk sənin düşmənindir. Qərbi Azərbaycanlıyam. İrəvandanam. Öz xalqımı tanıdığım kimi erməniləri də çox yaxşı tanıyam. Bütün ömrüm boyu həyatımı onlarla mübarizədə keçirmişəm. Ancaq bir dəfə də olsun, bir dəfə də olsun, onların vəkilli siyasəti mən öz yolundan döndərə bilməyim. Ölüm dəhşətlidir. Ona kimin başqa bir söz ola bilər ki? Ancaq insanla bərabər onun xatirələrinin də ölməsi, bu daha dəhşətlidir. Mənim xatirələrim ölməyib.
yaşayır. Ona göre ben danışıram, yazıram. Ben müşahedeçiyim. Gördüklerimi kaleme alıram. Eşittiklerimi söylüyorum. Müşahedemde olan en ince məqama belə öz münasibətimi mütləq bildirirəm. Dəfələrlə dedim, erməni qızları ilə evlənməyin. Dəfələrlə dedim. Bəli, bu tamaşada bir çox həqiqətlərə toxunulur və həqiqətən yükümüzü, gəldiyimiz bəlalar, başımıza açılan oyunlar bu əsərdə müəllifin dilindən və İftixar müəllimin mahir oyunçuluğu ilə tamaşaçılara çatdırılır. Teatr ən kəsə, ən qısa yoldur və bir mədəniyyət daşıyıcısıdır.